Ölkəmizin regionlarında koronavirus əleyhinə vaksinasiya prosesi sürətlə davam etdirilir. Hazırda biz Qusar rayon mərkəzi xəstəxanasındayıq və burada da 50 yaşdan yuxarı şəxslərə koronavirus əleyhinə vaksinin ikinci dozası vurulur. Vaksinasiya prosesinin həyata keçirilməsi məqsədi ilə rayon mərkəzi xəstəxanasının ailə sağlamlıq mərkəzində 6 otaq ayrılıb. COVID-19 infeksiyasına qarşı vaksinasiya üçün xəstəxanaya müraciət edən yaşı 50-dən yuxarı vətəndaşlar həkim müayinəsindən keçərək qeydiyyata götürülür. Sonra xüsusi avadanlıqla təchiz edilən otaqlarda peyvənd olunurlar. Peyvənd vurulan vətəndaş 30 dəqiqə həkim müayinəsində saxlanılır. Peyvəndin hər hansı yan təsiri və allergik reaksiyası olmadıqda vətəndaş evə yola salınır. Gördüğünüz bizim hal-hazırda durduğumuz bu ASM, burada vaksin məntəqəsi yaradılmaq üçün bütün otaqlardır, avadanlıqlardır, vaksinlərin saxlanması üçün o soyuq zəncir prinsipinə əməl olunaraq vaksinlərin saxlanması üçün soyuducularda bütün demək olar ki, avadanlıqlar ayrıldı. Ümumilikdə 4077 nəfər şəxs vaksinasiyadan keçirilmişdir. Onların arasında deməli 1793 nəfər 65 yaş üstü olan insanlardır. 1754 nəfər isə deməli 50-65 yaş arası olan əhali qrupudur. Gün ərzində yaşı 50-dən yuxarı 60-70 nəfər rayon sakini vaksinasiya prosesində iştirak edir. İndiyə dək xəstəxanaya müraciət edərək peyvənd olunan şəxslərdə hər hansı əks təsir alıq qeydə alınmayıb. Hər şey normaldır, başqa təsir yoxdur. İkinci doza vururam, üzümü yaxşı hiss edirəm. Hamısını məsləhət görürəm ki, vaksini vursunlar. Sağlamlıq üçün üzlərinin. Bugün gəlib ikinci dozunu peyvənd elətdirdim. Yaxşıdır, normal hiss edirəm. Biz deyil. Başqa şeylərdə məsləhət görərdim ki, gəlib peyvənd elonsunlar. Bizim öz sağlamlığımız üçündür də. Qusar rayon mərkəzi xəstəxanasından verilən məlumata görə, aprel ayının 1-dən etibarən 40 yaşdan yuxarı şəxslərin peyvənd olunmasına başlanılacaq. Artıq bununla bağlı təbib tərəfindən tibb müəssisəsinə göstəriş verilib.